Bugün şəhid olan 38 yaşlı kiçik çavuş Elşən Məmmədovun yaşadığı evdə izdiham var. Şəhidimizi son mənzilə yola salmaq üçün həyətə çoxlu adam toplaşıb. Ev isə Azərbaycan bayrağı ilə əhatələnibdir. Şəhidin dəfninə rayonun rəsmi şəxsləri də gəliblər. Elşən Məmmədov Tovuz rayonunun Qaziqulu kənd qəbristanlığında torpağı tapşırılacaq. Məlumat üçün deyək ki, bugün səhər saatlarında erməni təxribatı nəticəsində Tovuz rayonu istiqamətində baş verən atışma zamanı müddətdən artıq hərbi xidmət keçən Məmmədov Elşən Əlioğlu şəhid olubdu. Şəhidimiz ailəlidir, 3 övladı var. Allah rəhmət eləsin.